Bugün Təhsil Naziri Mikail Cabbarov media nümayəndələri qarşısında illik hesabat verib. Bir il ərzində təhsil strukturunda baş verənləri təhlil edən nazir bir çox məsələlərə aydınlıq gətirib. Birinci sinifə gedəcək şagirdlərin imtihan əsasında məktəblərə qəbul olunmasından müəllimlərin sınaq qiymətləndirilməsinə qədər təhsil sahəsində aparılan bütün islahatların məqsədinin yalnız Azərbaycan təhsilini inkişaf etdirmiş ölkələrin təhsil sisteminə uyğunlaşdırmaq məqsədi ilə edildiyini bildirib. Təhsildə daha bir yenilik dərsliklərin əvvəlcədən qiymətləndirilməsi olacaq. Köhnə qayda ilə dərsliklər nəşr edilib, istifadəyə verildikdən sonra qiymətləndirilirdisə, indi dərsliyə çap olunduqdan sonra qiymət veriləcək. Əgər o dərslik qənaətbəxş deyilsə, onun tədris olunmasına icazə verilməyəcək. Daha bir diqqət çəkən məqam keçmişdə ali məktəblərin pedaqoji kadrlarına verilən təyinat məsələsi olub. Vətəndaşların və şəxslərin şəxsi azadlığı Sovet təcrübəsindən kifayət şəkildə fərqlənir. Məcbur edə bilərik ki, onun seçdiyi yox, dövlətin seçdiyi yerdə, məktəbdə, şəhərdə, rayonda, kənddə fəaliyyət göstərsin. Stimullaşdırma təyinatdan fərqli olaraq könüllü şəkildə verilən bir qərardır. Biz sadəcə olaraq dəstəkləyirik bunu, bunun üçün stimul yaradırıq və s. Bugün də dövlət bu stimulları tətbiq edir.